Nisa xanım, ilk dəfə olaraq Azərbaycanda qadınlara qarşı zorakılığa etiraz olaraq belə bir yürüyüş keçirildi. Siz də təşkilatçılardan biri olaraq necə düşünürsünüz? Cəmiyyət həm sosial şəbəkələrdə, həm aksiya baş verən zaman yürüyüşə reaksiyası necə oldu? Ümumiyyətlə, bu yürüyüşə insanların reaksiyasını necə qiymətləndirmək olar? Bizim dünən keçirdiyimiz tədbirə biz müxtəlif reaksiyalar aldıq. Həm mənfi reaksiyalar var idi, həm müsbət reaksiyalar var idi. Müsbət reaksiya verən insanlar, onlar ölkədəki vəziyyətin fərqində idilər və bilirlər ki, onlar qadınlar Azərbaycanda şiddətə və zorakılığa məruz qalırlar. O insanlar gəldilər, tədbirdə iştirak elədilər. Uzaqda olan insanlar var idi ki, onlar hər cür bizə dəstək göstərdilər, yazırdılar, dəstəklədi. Dinləklərini bildirirdilər, statuslar paylaşırdılar, tədbiri paylaşırdılar. Bununla yanaşı mənfi reaksiyalar da aldıq. Mənfi reaksiya verən insanların bir çoxu ümumiyyətlə qadına, qadın cinsinə, qadın səsinə qıcıq olan insanlardır. Onlar bizi təhdid edirdilər, yürüyüşdən öncə təhqir edirdilər. Yürüyüşdə belə dövlət bir neçə insanı yanlış məlumatlandırıb üstümüzə göndərmişdi və onlar gəlib bizə deyirdilər ki, biz onların uşaqlarını pozmağa çalışırıq. Nəzərə alsaq ki, bu yürüyüş müstəqilliyimizi bərpa etdikdən sonra ilk qadın yürüyüşü idi. Ona görə bu onların reaksiyaları da gözlənilən hal idi. Aksiya ilə bağlı düşüncələriniz nədir? Sizcə aksiyanı baş tutmuş hesab etmək olardı mı? Biz əslində qanunvericiliyə görə icazə almalı deyil, xəbərdarlıq etməli idik. Lakin bu xəbərdarlıq icazə mahiyyəti daşıyır. Bizim isə yazıb icazə almaq fikrimiz yox idi. Çünki Azərbaycan qadını onsuz da bu icazəyə görə şiddətə məruz qalır. Ərdən, atadan, qardaşdan icazə almamış bir hərəkət etdiyinə görə zorakılığa məruz qalır. Və nəzər alsaq ki, dövlət öz-özlüyündə bugün yalnız kişilərdən ibarətdir. Biz kişilərə yazıb qadın olaraq öz bayramımızı keçirmək üçün icazə almaq deyə bir fikrimiz yox idi. Bir sözlə deyim ki, düz 100 il öncə Azərbaycan qadını bulvara çıxa bilmirdi. Yalnız kişilər bulvara gedə bilərdi və onların əcnəbi məşuqələri gedə bilərdi. 1919-cu ildə 28 may tarixində Cümhuriyyətin il dönümünü qeyd eləmək üçün Azərbaycan qadınları icazəsiz bulvara çıxdılar. Və bu tarixdən 100 il keçib, biz hələ də öz bayramımızı qeyd etmək üçün icazə almalıysa kişilərdən bu öz-özlüyündə vəsiyyətin nə qədər vahiməli olduğundan bəhs edir. Nisa xanım, son zamanlar Azərbaycan vətəndaş cəmiyyətində qadınların hüquqları və onların vəziyyətinin yaxşılaşdırılması ilə bağlı hansı işlər görünür? Ümumiyyətlə, indiki vəziyyət sizi qane edirmi? Biz vətəndaş cəmiyyətində işləməyə davam edirik. Müxtəlif tədbirlər keçiririk, təlimlər keçiririk. Mən hal-hazırda Bakı Dövlət Universitetində gender üzrə dərs deməyə davam edirəm. Bəzilərimiz hüquqi yardım göstərir qadınlara. Lakin bu haldan yenə də razı deyiləm, çünki ümumiyyətlə vətəndaş cəmiyyəti hələ də sıxışdırılıb. Biz çox azıq və bizim hamıya da gücümüz çatmır. Ona görə, amma belə də hələ ki, davam edirik, əlimizdən gələn edirik. Gələn il yenə görüş təşkil edəcək, bu son deyil.